Göygöl rayonu. Hal-hazırda Göygöl rayonundayım. Göygöl Topala Sənli kəndi yolu. Yolumuz devam edir. Yolumuz devam edir. Göygöl rayonu Topal Həsənli kəndi. Yolumuz devam edir. Göygöl rayonu Topal Həsənli kəndinə keçdik. Bu yolda gedir Zurnabad Şəhriyar kəndinə. Bu yol bir dəfə getmişəm Zurnabad kəndinə. Bu dəfə yolum başqa səmtədir. Aşağıda axanda Gəncə sahili. Göygöl rayonunun dağları, meşələri. Yolumuz devam edir Göygöl rayonu. Gördüğünüz yol Topal Həsənli kəndindən gəlir. Bu yolda Zurnabad, bir də Şəhriyar kəndinə gəlir. Bir də qabaqda Gəncə qəsəbəsi deyilən bir yer var. Ora. Göygöl rayonunun dağları, meşələri. Yolumuz devam edir. Yolumuz devam edir. Göygöl rayonu, belə bir yol ayrıcı var. Düz Gəncə qəsəbəsi, Zurnabad kəndi. Sağa da Şəhriyar kəndi. Yolum da Şəhriyar kəndidir. Bu yolu sol yolunu getmişəm bir dəfə. Zurnabad kəndinə getirmişəm. Ancaq bu yolu birinci dəfədə gedirəm. Göygöl rayonunun dağları, meşələri. Yolumuz devam edir Göygöl rayonu. Göygöl rayonunun Şəhriyar kəndinə gedən yol. Göygöl rayonunun meşələri, dağları. Yol birinci dəfədə gedirəm. Asfaltla olmalı yol, amma biraz padyamı çoxdur. Yolumuz devam edir Göygöl rayonu. Şəhriyar kəndi yolu. Biraz külək var, su yox da küləkdir. Dağlara qar yağır, meşələrdə qar var. O görə biraz hava ayazdır, biraz soyuqdur. Yolumuz devam edir Göygöl rayonu. Axır ki, gəlib meşəyə çatdıq. Qapıdan önə meşələr başlayır. Gördüğünüz bu təpəni daşmalıyam. Təxminən burada təpəni aşmaq üçün təxminən 3-4 dənə belə bir dolama var. Belə lazım. Yəni buranı qatmalıyam. Yollar
Gölgəl rayonu Şəhriyar kəndindən gedir. Yolumuz da Şəhriyar kəndindədir. Perivalın başında indi inşallah buranı qalxacam. Perivalın müəyyən bir hissəsinə qalxmışam. Abi yolla perivalı qalxmışam, bura kimi çıxmışam. Buradan yana yenə bir perivallarım var. Buranı qalxmalıyam. Gölgəl rayonu. Gölgəl rayonunun dağları, meşələri. Yolumuz devam edir Gölgəl rayonu. Perivalı qalxmışam. Buradan biraz mahalli düzdür. Ama bilmirəm bu perivaldan sonra nə var. Gölgəl rayonu meşələri. Yolumuz da Şəhriyar kəndinədir. Bu kəndə olmadığına görə yolu bilmirəm, yəni asfaltdan gedirəm. Çox gedəcəm, az gedəcəm bilmirəm. Hələ perivallarla qalxıram. Yolumuz davam edir Gölgəl rayonu. Deyəsən gəlir Şəhriyar kəndindən çatmışam. Çünki burada qarşıda evlər görsənir, görsənməyinə. Amma hələ bu tiki tam qalxmamışam. Tam dəxiliyini buranı qalxandan sonra biləcəm. Gördüyünüz tayyomları perivalı qalxmışam. Yolumuzda Şəhriyar kəndinədir. Görək çatmışıq yoxsa yox. Rayonu Şəhriyar qəsəbəsi. Axır ki gəlib çatmışıq. Gölgəl rayonu meşələri, dağları. Yolumuz davam edir. Biraz da kəndin ortalarına kimi gedəcəm, sonra qayıdacam. Yolumuz davam edir. Gölgəl rayonu Şəhriyar kəndi. Bu da Şəhriyar kəndinin məscidi. Gölgəl rayonu Şəhriyar kəndi. Gölgəl rayonu Şəhriyar kəndi. Kəndin mərkəzində belə bir park var. Şəhriyar kəndinin şəhidləri. Gölgəl rayonu Şəhriyar kəndində kilsə. Bir qədimi kilsə var. Gölgəl rayonu Şəhriyar qəsəbəsi. Qədimi bir kilsə. Gölgəl rayonu Şəhriyar kəndi. Gölgəl rayonundan təxminən 15 kilometrdən yuxarı bir məsafədə yerləşir. Dağların qoynunda. Gözəl bir kənddir. Hər tərəfi meşə, dağ. Hətta bəzi yerdə qar da var.
Meşə qardır, kəndin də baş hissəsində qar var. Qısalarda qar yoxdur. Yolumuz davam edir. Göygöl rayonu. Yolla Şəhriyar kəndindən gəldim. İndi buradan kəsə Zurnabad kəndinə qalxmalıyam. Meşənin içində belə bir yol var. Buruna Zurnabad kəndinə qalxacam. Yolumuz davam edir. Davam edir. Bax gördüyünüz uzaqda görünən Şəhriyar kəndidir. Oradan qayıtdım. Bu peravalla düşdüm. İndi də asfalt yolla yox. Böyle bir kəsə yol var. Kəsə deyəndə kəsə də öyle. Yəni başqa kəndlərə gedir. Torpaq yoldur, meşənin qırağından. Bu yol gedəcəm. Əslində qalsaq asfalt yolla qayıtmalıydım, rahat yolla. Yəni peravası spuskayla. Amma daha bir çətin yol seçdim özümə. O yol qalxacam. Yolumuz davam edir. Göygöl rayonu yolumuz davam edir. Göygöl rayonunun dağları, meşələri. Elə bir hündür yerdəyəm. Burada da qabağıma 2 dənə yol ayrıcı çıxıb, bir sağa gedir, bir sola. Bunun hansından getmək lazımdır bilmirəm. Sol yol işlək yoldur. Sağ yolu o qədər də bilinmir. Ona görə yəqin sol yolla gedəcəm. Yəni bu yol elə bir yoldur ki, buradan maşın demiyorlar. Çox az işləyir. Hara gedir bilmirəm. İnşallah bu yolla gedəcəm. Göygöl rayonu yolumuz davam edir. Uzaqda gördüyünüz Şəhriyar kəndi. Dağların qoyunda, meşənin qoyunda. Getdim orada dəydim, qayıtdım, gəldim. Bu yollarla da aşağıdan asfalt yol gedir. Göygöl rayonun özünə. Amma mən bu yolla gedəcəm. Torpaq yolla. Düzü bu yol hara geldi bilmirəm. Belə bir yol çıxdı, mən də çıxdım. Yine gedək görək bu yol hara gedir. Bu yol hara, biz də ora. Yolumuz davam edir. Göygöl rayonu kəsə yolla gəlir. Gəncə qəsəbəsi deyilən bir qəsəbə oldu. Ora çıxdım. Oradan da bu Topal Həsən yoluna çıxmalıyam. Burada kəsə yollarla kürə. Sərt spuskalı yol var. Daşlı kəsəli. Bu yollarla maşın getmir. Getsə də yəqin ki, neyi vazar görər. İnşallah aşağı düşüb Topal Həsən yoluna çıxmalıyam. Oradan da Göygöl rayonu. Zurnabad, Topal Həsən yolu arasında öyle bir bulaq var. Orada da su içdik. Biraz dincəldik. İnşallah narahat yolla yolumuz davam edir. Yollar çok narahat yolları var. Yolumuz devam eder. Göygöl rayonu, Zurnabad, Topal Həsən yolu.
Göygöl rayonunun dağları, meşələri. Göygöl rayonunun Topalasanlı kəndində uzaqda qədimi körpülər var. İki dənə körpüdür, bir Nağ körpü deyirlər, bir də qırmızılı qədimi bir körpüdür. Göygöl rayonu Topalasanlı kəndi, qədimi bir körpü. Ora yol yoxdur, gedə bilmirəm. Elə uzaqdan çəkiliş elədim. Göygöl rayonu Topalasanlı kəndi. Axır ki gəlib Göygöl şəhərinə çatdıq. Göygöl rayonu, Göygöl şəhəri. Azərbaycanın gözəl rayonlarından biri.